mən də bir çox dostlarımızla, ümumiyyətlə deyərdim ki, onu tanıyan Azərbaycan ziyalısı əlbəttə ki, bugünkü bu vəziyyətlə, vəziyyətlə çox narahatdır. Yəni, əzizin bax belə məhkum olması. Yəni, biz onu şəxsən mən neçə ildir tanıyıram, bir 10 ildir tanıyıram yəqin ki. Bir neçə dəfə, dəqiq sayı yadımda deyil, bəlkə bir 4 dəfə, 5 dəfə, 13-cü kanala dəvət olunmuşam onun tərəfindən və iştirak eləmişəm oradakı müzakirələrdə. Ondan başqa da müxtəlif tədbirlərdə görüşmüşük, söhbət eləmişik. Yəni, mənə bağışladığı təəssürat belədir ki, mən onu yüksək mədəniyyətli, bir nəcib insan kimi tanımışam. Və başqalarının da onun barədə fikri elə eynidir. Mən bu vaxta qədər, bu 10 il ərzində əzizdən hansısa narazılıq edən, ya onun hansısa, deyək ki, bilmirəm, hansısa işlərlə əlaqəli günahlandıran, ya narazı qalan, elə bir adamla da rastlaşmamış. Ona görə, bugünkü günə əlbəttə ki, biz hamımız heyslənirik, mən də çox heyslənirəm. Düşünmürəm ki, o belə bir münasibətə layiq olan insandır. Çox istərdim ki, çox arzulardım ki, mümkün qədər qısa zamanda onun bax, bu vəziyyətinə yenidən baxılsın, aidiyyəti olan şəxslər tərəfindən. Çünki, bilirsiniz, onsuz da bugünkü zamana elədir ki, tək ölkəmizdə deyil, ümumiyyətlə dünyada, sanki ümumiyyətlə dünya səviyyəsində, dünya sərkisində sanki belə bir nəcib insanlara, mədəni insanlara getdikcə bunların qıtlığı hiss olunur. Yəni, sanki hər yer o müxtəlif, necə deyim, əyri yollarla addımlayan, ya deyək ki, hansısa hərəkətlərə yol verən, insan ləyaqətinə, şəxsinə xələl gətirən insanlar sanki çoxalır. Belə olan halda biz əziz kimi nəcib, yüksək mədəniyyətli, dürüst insanları qoruyub saxlamalıyıq. Əlbəttə ki, bugünkü situasiya çox ağrılıdır. Mən çox istərdim ki, yenə də təkrar edirəm, çox arzuluyuram ki, əziz qısa zamanlarda yenidən öz ailəsinə qayıtsın, evinə qayıtsın. Çünki belə bir situasiya, mən heç cür bunu bir ədalətli saya bilmirəm. Yəni, özünü ədalətli adlandıran, ən azından onların vəzifəsi olan hakimlərdimi, məhkəmələrdimi? Bilirsiniz, axı, indi gecə tezi soruşan olacaq da o dünyada ki, bu nə iş idi sən eləmişsən? Nə iş idi? O insanın axı günahı nədən ibarət idi? Yaxşı insan olmaqdan mı ibarət idi əzizin günahı? Düz insan olmaqdan mı ibarət idi əzizin günahı? Dürüst insan olmaqdan mı, mədəni insan olmaqdan idi mi onun günahı? Nəyə görə onu bugünə salmışsınız?